Gəncə şəhərində tələbələr arasında kütləvi dava düşüb. Qafqaz İnfo saytı xəbər verir ki, bu barədə Azərbaycan Universitetləri səhifəsi məlumat yayıb. Belə ki, Aqrar Universitetinin tələbələri ilə Gəncə Dövlət Universitetinin tələbələri arasında futsal oyunu keçirilib. Oyun zamanı yaranan mübahisə isə davaya çevrilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, baş vermiş dava ilə əlaqədar araşdırmaya başlanılıb. Qeyd olunub ki, Gəncə şəhər Baş Polis İdarəsi tərəfindən aparılan araşdırmalardan sonra məsələyə hüquqi qiymət veriləcək. Hadisənin baş vermə səbəbləri barədə ictimaiyyətə əlavə məlumatlar təqdim olunacaq.